Nikol Paşinyanın Niderlandda çıxışı zamanı Azərbaycana qarşı səsləndirdiyi əsassız iddialar, o cümlədən humanitar məsələlərlə bağlı həqiqətdən uzaq ittihamlar, Ermənistan rəhbərliyinin iki dövlət arasında münasibətlərin normallaşması məsələsində səmimiyyətdən uzaq olduğunu göstərir. Azərbaycanın Xarici İşlər Nazirliyinin sözçüsü Leyla Abdullayeva bildirir ki, üç tərəfli bəyanat imzalandıqdan bugünə qədər ölkədə əksəriyyəti mülki şəxs olmaqla 219 nəfər mina qurbanı olub. Birinci növbədə xatırlatmaq istərdik ki, Azərbaycan öz ərazilərini işğaldan azad edib, bu ərazilərdəki mina problemini o cümlədən həm 30 ilə yaxın davam edən işğal müddətində sistematik şəkildə, həm də üç tərəfli bəyanat imzalandıqdan sonra əraziləri tərk edərkən Ermənistan tərəfinin məqsədyönlü şəkildə minaları bastırdığını, minaların bölgədə insan həyatına ciddi təhdid doğurduğunu və beləliklə də mina xəritələrinin Azərbaycana təqdim edilməsi üçün Ermənistana təzyiq edilməsi məsələsi dünya ictimaiyyətinin diqqətinə çatdırdığı zaman, əvvəlcə Ermənistan tərəfi ümumiyyətlə mina xəritələrinin mövcudluğunu inkar edirdi. Daha sonra isə beynəlxalq ictimaiyyətin bu məsələdə mövqeyi ilə üzləşən Ermənistan mina xəritələrini hissə-hissə Azərbaycana təqdim etdi və verilən xəritələrin dəqiqliyi isə cəmi 25% təşkil edib. Ümumiyyətlə, Ermənistan tərəfindən mina xəritələrinin təqdim edilməsini humanitar jest kimi qələmə vermək yanlışdır. Çünki bu, üç tərəfli bəyanatın imzalanmasından sonra Ermənistanın beynəlxalq humanitar hüquq öhdəliyidir. Xarici İşlər Nazirliyinin rəsmisi eyni zamanda qeyd edir ki, humanitar məsələlər sülh gündəliyinin önəmli tərkib hissəsini təşkil edir və məhz bu səbəbdən Azərbaycan hər zaman humanizm prinsiplərini öz fəaliyyətində rəhbər tutub. Hətta 44 günlük müharibə zamanı və ondan sonra bir tərəfli qaydada humanitar addımlar atıb. Odur ki, Ermənistan tərəfi başa düşməlidir ki, sülh üçün sadəcə danışmaq yox, hərəkət etmək lazımdır. Lakin Paşinyanın Azərbaycana qarşı hələ də əsassız iddialarla çıxış etməsi bu ölkənin sülh üçün hərəkətə keçmək istəyini ciddi sual altına alır.